Verilmiş test nümunəsində bizdən N'in ala biləcəyi qiyməti soruşur. Cavabı tapmaq üçün yuxarıdakı misala baxaq. Misalda birinci diqqəti cəlb edən nöqtə odur ki, D'dən D çıxanda burada verib 0. Yəni bunun mənası o deməkdir ki, D özündən C'yə heç nə verməyib. Yəni C'dən D'ni birbaşa çıxmaq olur. Yəni C böyükdür D'dən. İkinci sütunda isə D çıxaq C ifadəsi verilir. C D'dən böyükdürsə, onda biz D'dən C'ni çıxa bilməyəcəyik. Ona görə hökmən 6 özündən 1 vahid verməlidir. 6 özündən 1 vahid verdi, burada qaldı 5. 5'dən D çıxanda alınıbdır N. 5'dən D çıxanda alınır N. İndi sonuncu sütunda da eyni bir ifadə var. D çıxanda alınır N. Nədən çıxmışdıq? 5'dən. Deməli, C'nin yerində 5 dayanmalıdır ki, 5'dən D çıxanda N versin. Bizim C'miz oldu 5. C'miz oldu 5. Misalda, harada C varsa, aparıb 5'i qeyd edirik. Baxıq elə ikinci sütuna. D'dən 5 çıxanda alınır 9. Nədən 5 çıxsaq 9 alınar? Təbii ki, 14'dən. Yəni, D'nin yerinə düşür 4. 14'dən 5 çıxanda elədi 9. Misalda, harada D varsa, aparıb üzərinə 4'ləri qeyd edirik. 4'ləri qeyd edirik. 5'dən 4 çıxanda N oldu 1. 4'dən 4 çıxanda 0. 14'dən 5 çıxanda 9. Bu da qaldı 5. Həqiqətən də 5'dən 4 çıxanda oldu 1. Deməli, bizdən soruşulurdu N. N'ə biz qiymət aldıq 1. Düzgün cavabımız olur. Y variantı 1-ci.